Salam əziz dostlar. Bax gördüyünüz bu toker stanokların hamısı hal-hazırda əldə var və satışdadır. Kimə nə toker stanoku lazım olsun, ümumiyyətlə nə stanok lazım olsa mənimlə əlaqə saxlaya bilərlər. Hal-hazırda bu stanoklar bax diqqətlə baxın, hamısı satışda var. Yəni gələcəkdə kiməsə hansı stanoksa lazım olarsa və yaxud da özündə varsa satmaq istəyirsə yenə də mənə müraciət eləyə bilər. Baxın, şəkillərə baxın, hansı stanoku bəyənirsinizsə gəlib yerində baxıb qiymətləşdirə bilərik də. Yəni stanokların işləməyi də hamısı ideal işləyir. Heç bir sorun ola bilməz. Pres aparatları, torna aparatları, rezbaçanlar, nə bilim day nə stanoku desəz məndə var da. Bütün stanoklar məndə var. Rus istehsalına tutmuş xarici istehsala qədər. Lent içini dəmir kəsən mişarlar, ştamp, sonra pres aparatları, yük qaldıranlar, tallar, mexaniki qayçılar, frez stanokları, vertikal, horizontal, rezbaçan stanoklar. Ümumiyyətlə dostlar, gələcəkdə sizə nə lazım olsa mənimlə əlaqə saxlayın və mən sizə istədiyiniz stanoku tez bir zamanda tapıb göstərə bilərəm və razılaşaraq alarsınız. Sağ olun. Gününüz xoş keçsin, istirahətiniz xoş keçsin. Sağ olun, çox sağ olun.